Mən Dəvran Rahmanov, sound dizaynerman. Bu sahada 13 ildən bəri şuğullanamam. Bu sahaya girip gelişime sənətkarlı ailəsi bizə, muzikantlı ailəsi şu səbəbli mənim şu yolunu tənləyəm mən. Əsasən milli estrada, xorazm yönəlişi, house, pop janrlarında icat qılamam. Şu vaxtaca 1000-ə yaxın koşuqlar üstündə işləyəm mən. Profesional icadımı 2011-ci ildə başlaqamma. Özümə Grand Records studiyasına 2015-ci ildə əsas salqamma. Hazır yükündə Xorazm Show biznesindəyi yıldızla bilən, sənətkarla bilən, xanandala bilən köp həmkarlıqda icadi məhsulatla işləyəmiz. Bundan taşqarı qoşlu dəvlətlə bilən Türkmenistan, Kazakistan, Rusiya dəgi sənətkarla bilən həmkarlıqda işlə qılğamız. Musika sahasına yönalışları köp, ləkin mən aynən bu yönalışda tənləgənim səbəbi bu zamanavi kəsb hesablanadı. Kompüter yardımı da, midi klaviyatura yardımı da. Xoxla gəm yönəliş izləyik, xoxla gəm janrdayı küy ya ki koşuq kompozisiyanı yaratışınız mümkün boladı. Koşuq yaratış üçün bizərə kompüter gərək oladı, midi klaviyatura gərək oladı, zukoy karta, yəni ovaz kartası gərək boladı və mikrofon və studiya monitoru, yəni kolonkala gərək boladı. Bu saha tərəbcüdə kətdə hazır yüngündə çünki internet arqalı xəm özü ziyarətkən musika, kompozisiya, əsərən gizlin bir malal caxan media bazarlarda satışınız mümkün. Şu biznesdən taşqarı dubləj də gərək boladı bizən saxamız. Avazdan yazıb alış, abrabot yakılış, olan arqasında effektla şum kələdə baytamız bizəndirlə. Və hazır yüngündə məsələn smartfonlara məsələn oyunla yaratılıb durdu, dəsturla olanan bərbərənməsində özünü signalları, tavuşları, jingle-ları boladı. Multfilmlərdə məsələ yine bizənin saxamızın oranı kətdə xısablanadı. Və bundan taşqarı hazır gündə onlayn platformalarda, yəni YouTube, başqa platformalarda afterski muzikələrə tələb var. Bu saxanı öyrənmək üçün insanda birinci növbətdə qızıqış boluşu gərək, dınmi mehnət etçi gərək. Bugün gündə bizənin saxamız aktual boğanı üçün, aktual saxaladan boğanı üçün Data Oku Mərkəzi bilən birgəlikdə Sound Design və Musika Yaratış kursunu həmkarlıqda başladıq. Bu kursumuz 3 ay davam qıladı və 3 ay davamında okulçularımız Musika Yaratış, Avaz Operatorluqı, Avaz Rejissorluqı yönələşləri boyunca başlanğıc könükmələrə egəb oladı və bemalal özü xoxlaqan bir janrda qoşuq, küy, kompozisiya yaratış imkaniyyətəyə yəb oladı. Bu kursumuzdan əvzəllik tamamları bizəni bir neçə yıl, yılla davamında artdırğan təcrübəmizini okuçular şu 3 ay içində beymalalı ürgənib geçişləri mümkün oladı. Bunun içində məsələn köplə proyektlərimiz var, hər xil janrda yazılğan plugin-lərimiz var və onların presetləri var məsələn, tayar zuqlarımız var. Bu nərsələ okuçular üçün güdəyəm qol gəlişi mümkün. Bu saha indi yenə girib yatıran köpçülük örgən uçulanı xataları musiqi nəzəriyədən xabar bomin durub, doğru kompüterin əldəndə oturub musiqi yaratışlarında. Çünki bəribir nəzəri biləməm gərək də qısablıma. Keyin şu nəzəri bilimlərini egəlləgəndən ki, şulanı əməliyyatda doğru tədbiq qılış gərək. Bizən kursumuzda hazır 3 yönəlişdə dərslə ötülədi. Yəni musiqi bəstələş, avaz operatorluqı və avaz rejissorluqı yönəlişləri. Örgən uçula bir aydan ki, məsələn, başlanğıc bilimləri alqanlarından ki, özlərində qaysi yönalışa köpraq qızıqış boladın olsa, şu yönalışdan geçişləri mümkün. Əslədə bir qoşuq niyaratçı üçün 2-3-də, ya ki 4-5-də mütəxəssis iş alıb baradı. Bizən kursumuzda şu bərçə yönalışla boyunca nəzəri və əməli dərslə ötülədi
ve bu örgənuçularımız müstakil rövüşte özleri bemal avaz yazıb, musika bəstələb ve ona saykal verib tayar mahsulata ekkeliş imkanetine egeb oladılar. Hazır 5 dakika içinde sizler bilen bir gelikte 1 dakikalik musika yaratamız. Birinci proyektini açalımız. Ve bizlere birinci nöbette midi track gerek oladı. Yaratmak için bu müzikamız, koşkumuzu, tonal listini belgeleyip alalımız. Üzerimize makul buladığın tonal listini. Müddət sizlər bilən işləyən müzikəmiz tayar oldu. Eşitib görəmiz.
musiqa yaratish va sound design kursini o'rganmoqchi bo'lgan o'rganuvchilarni Data o'quv markazina taklif qilamiz.